Bu evin qiyməti 16 min manat endirilib. 6 otaqlı evdə satışdakı ən ucuz 6 otaqlı evdir. 145 min manatdan 129 min manata endirilib. Belə bir xarici görünüşə sahibdir. Buradan zirzəmisinə keçid qoyulub. Həyət yanı sahə bu qaydadadır. Torpaq sahəsi 2.2 sotdur. Sənədi kupça çıxarışdan mülkiyyətdir. Qazı suyu işığı fasiləsizdir. Mərkəz kanalizasiya var. Evin sənədi kupçadır. Daxil oluruq evə 2 metrlik belə bir foye var. 6 otaqdan 3 ədəd sanuzeldən ibarətdir. Solla davam eləyək. Solda yerləşir evin mətbəx sahəsi. Qranit gördüyünüz yerlərin hər biri istipoldur. Bu mərtəbədə yataq otağı da var. Bütün alıcıların əsas arzusu, istəyi olur ki, ilk mərtəbədə yataq otağı olsun və qiyməti də çox əladır. Yəni mövcud bazarda 4 otaqlı evlərin qiymətinə təklif olunur. Bura evin qonaq otaqda az əvvəl gördüyünüz yataq otağı idi. İkinci mərtəbədə isə 2 sanuzel, 4 ədəd yataq otağı yerləşir. Gəlin o hissə ilə də sizi tanış eləyim. Evdə mərtəbə arası monolit betondur. Dörd tərəfdən cüt daşla tikilib. Mərtəbə yekununda da beton kəmər atılıb. Bura üstü meşə materialının yığılmış. Deməli, pilləkənli betonun üzərinə bu taxta materialı işlənib. Pilləkən özü betondandır. Qalxırıq mərtəbəyə, xüsusi deməli dizaynla yığılıb pilləkən. Bütün deməli təhlükəsizlik tədbirləri minimuma nəzərə alınıb və təhlükə minimuma endirilib. Çünki çox yönümlü pilləkəndir. Bura ilk mərtəbənin ilk yataq otağıdır. Bura ümumi istifadə üçün nəzərdə tutulmuş sanuzel. Evin sənədi Kupçada, Masazırda 6 nömrəli məktəbin yanında yerləşir. Torpaq sahəsi 2.2 sotdur, 6 otaqdan ibarətdir. Mövcud qiymət 129 min manatdır. Əvvəlki qiymət isə 145 min manat idi. Təcili olaraq satılır. Alıcılara endirim olunacaq. Nömrəm 077 744 36 33. Sağ olun, hələlik.